Bu gün bir qrup sakin Azərbaycan Respublikası Hərbi Prokurorluğunun qarşısında aksiya keçirib. Etirazçılar tərtər hadisələrlə bağlı yaxınlarının günahsız olaraq həbs edildiklərini qeyd ediblər. Aksiya iştirakçıları qeyd edir ki, yaxınları günlərlə işgəncələrə məruz qalıb. Yəni biz dedik cinayət işimizi aparmışıq. Biz nə aparmışıq? Etiraf eləyirlər ki, səhv edə bilərlər. Biri səhv edə bilər. Gedin dedi, verin ali məhkəməyə. Orada istintaq qaytarılsın, istintaq qala. İstədiyiniz bizə verməyin, başqa orqanlara, başqa yerlərə müraciət edin, işə baxılsın təzədən. Mayın yox. Elə bir aprel, mayın aprelin axırında. Nəsəncə? 31-in axırıncı günü. Bu aprelə cavabdır. Aprel bizim qələbəmiz olur bu aprel hadisələri. Bax ona cavab olaraq aprelin axırıncı günü başlayıblar, axırıncı günü. Mənim oğlum da onda məzuniyyət qurubdur. 4 gündür işgəncələr başlayıbmış köhnü korpusun burasında. Mənim oğlum gəlib onda cəlb edir işgəncələrə. Orada mənim oğlum çox şeylər görübdür. Çünki onu gözə, elə biləcəyim ki, kəşfiyyatda bəlkə işləyibdir mənim oğlum. Gözü açıq, məzuniyyət olunur, gözü açıq aparırlar, özüm gözlərimlə gördüm deyir. Allah-ı Ekber deyə gəskərlər hamısı ölürdü işgəncələr altında. Çox bağlamışdılar, üç yerindən, xəyasından, qulağından, dişlərindən, qan kusuna bax, ölənə bax, anasının çağrına bax, vətənin çağrına bax. 20 gündən çox işgəncələr davam edir. Mən indi girmişdim onların qəbuluna. Mən özünüzü onunla, təqdim eləyin. Buraya Baltay Mailoğlu, Quluzadə Natiqin atasıyam. Mən bu deyilən oğlanın şəkilini göstərirəm, deyirəm bu mənim oğlumdur, subutumdur. Sən mənim oğlumun əgər zərrə qədər günahı varsa, cinayəti varsa mən bunu kişi kimi deyirəm. Onlara da dedim, dedim Hümbət müəllim kimi mən qatıb dalda söz deyib dalda gizlənmirəm. Bu sözü indi də deyirəm. Əgər günahı varsa gəl məni tərtər cəmaatın içində Quluzadə Natiqlə ailədə 5 nəfərəm. Məni göydən al. Mən razıyam. Bu qaydın mənə bir söz demir. Aksiya iştirakçıları Prezident İlham Əliyev ilə görüşmək istədiklərini, lakin buna məmurların mane olduğunu qeyd edirlər. Mənim oğlumun əli qırılıb, komada qalıb. Onun bir dənəsini yazmayıblar işgəncəyə. Bir dənəsini yazmayıblar. Deyirəm mənim uşağımın günahı nədir? Başın salıb aşağı. Mənim uşağım nə günahı olar? Bir aydır gətiriblər bura, mənim uşağımı tutub basıblar içəri. Niyə mənim uşağımın başına bunu? Mənim uşağım vətənpərvər oğlan idi. Döyüşən oğlanları niyə basıblar içəri? Öldürdüklərini öldürdülər, öldürdüm məhillətlərdə. Şikəst eləyir, içəridə yatırdılar. Təqribən nə qədər adam öldürülüb? 37 nəfər faktdır. Bildiyimiz 37 nəfərdir. Babək Səmədli deyir ki, İlham Əliyev bu işə qarışa bilməz. Korpuzum zampalifidir, niyə qarışa bilmir? Bu kimdir ki? Babək kimin arxasını çörür? Hansı korpusun zampalifidir? Zadı Bərdənin. Bərdə, birinci korpus. Birinci korpus. Hansı səbəbdən qarışa bilməz? Ölkə prezidentini necə qarışa bilməz? Bilmirəm. Bax, bu niyə heylə deyir onu? Biz prezidentin arxasında durmuşuq, biz uşağımızı prezidentdən tələb edirik ki, bunları bu erməni qismində gəlib girib, Azərbaycan doğruna giriblər bunları. Bunları rədd eləsinlər ordunun içində. Mənim evimdə 3 dənə kişi var, biri Qarabağ veteranıdır. İkisi hərbi qulluqçuydu, aprel döyüşlərində də iştirak edirlər. Oğlumun birini bu işlərə görə atdılar, işdən atdılar çölə. Birini də tutdular, 17 il iş verdilər. Çox işgəncələr verdilər o uşağı. Otura bilmir, bir yerdə otura bilmir, o yüzə quru çıxır, bu yüzə quru çıxır. Deyirəm, ay bələ, niyə belə otursan? Deyirəm, amma deyir, bədənim ağrıyır. Neçə dəfə bu ərzələr yazıb göndərmişik, dedilər, ərzə yazın, göndərin, sizin uşaqların işinə baxacaq, sağlamlıqlarına baxacaq, heç bir əlac eləmirlər. İndi bugün gəlmişik, deyir ki, qaş düzəltdiyimiz idi, vurduq gözünü də çıxartdıq. Günah bizdədir, özləri deyir, bəli, Şəfayət İmranov dedi. Şəfayət İmranov kimdir? Bilmirəm, indi burada baş müstəntibdir. Xanlar Vəliyevin mavinidir. Bunları eləyir. Hamısını da eləyən deyir, günah bizimdir deyir. İndi deyir, biz öz günahımızı deyir, silə bilmərik deyir. Eləyə bilir, heç nə eləyə bilmək. Bizim uşaqlar çürüməlidir. Bizim uşaqlarımız deməli, bunlar var deyir. Bizim uşaqlar orada çürüməlidir. 17 il az işdə öyle. Bir iki gün ömrü. Evdə 2 dənə oğul qoyubdu o uşaq. Onun uşaqlarına nə cavab verək? Bizim uşaqlarımızı açsınlar, bıraxsınlar, saxlaya bilmirik. Bir-bir uzun yolu gələ bilmirik. Biz burdan tələb edirik, bizim uşaqlarımızı bıraxsınlar. Bizə imkan eləmirlər, biz prezidentimizlə görüşək. Dərdimizi prezidentimizə deyək. Bizi icazə vermirlər, imkan vermirlər bizə.